Nə olub yenə? Nə olacaq heç nə? Deyirəm mən beləyəm də, ağıllı, yaraşıqlı, savadlı, dünya görüşlü, yəni əsl magam. Deyirəm adam özü haqqında belə deməyəcək. Qoy sənin haqqında fikirləri maglar ya da mən deyim də. Maglar niyə deyir? Və ya sən niyə deyirsən? Məni məndən yaxşı tanıyırsınız. Məncə sən çox sadələfsən. Mənə elə gəlir ki, sənin psixoloji problemlərin var. Yadımda da Oscar Wilde deyildi ki, egoist insanlar başqalarını öz prinsiplərinə uyğun yaşamağa məcbur edənlərdir. Hə, yenə də alimliyin tutdu. İmkan verməzsən, verilişimizi başlayaq. Sən əgər Oscar Wilde-dan başlamsan, indi Aristoteledən gəlib çıxacaqsan. Belə görürəm, sənin fikrin heç Aristotelə dəyişənməz. Yaxşısı budur, mən özümə tərəfdaş tapım. Bu isə yalnız qonağımız ola bilər, özdə psixoloq qonağımız. Onun kimə tərəf olacağını hələ heç bilə bilmərik. Ən yaxşı gəl biz Pərvin sürətinə baxaq, sonra müzakirə edərik. Baxaq deyirsən, baxaq da. Gümüş aksesuarlar bir növ xanımların özünə ifadə vasitəsidir. Bir müddət sonra onların qaralması isə əlbəttə ki, bizim əhvalımızı korlayır. Məyus olmağa tələsməyin. Qaynadılmış kartof suyu probleminizin əsl həllidir. Gümüşləri bir neçə saniyə həmin suda saxlamaqla onların əvvəlki parlaqlığına qovuşa bilərsiniz. Mətbəxdə istifadə etdiyiniz çəngər bıçaq paslanıb, bu hələ hər şeyin bitməsi demək deyil. Magda çarələr tükənməzdir. Belə ki, paslı əşyalarınızı soğanla sürtün. Nəticə gözlənilməz olacaq. Cızılmış mebellər və ya xanımların qorxulu yuxusu. Amma narahatlığa heç bir əsas yoxdur. Tünd rəngli mebelin cızılan hissələrinə yod sürtməklə bir saniyədə mebelinizin əvvəlki görünüşünə qovuşa bilərsiniz. Bəli, Pərvinin də evdarlıq haqqında olan sujetini izlədik və artıq görürsünüz ki, mən studiyamızda tək dayanmışam. Salamlaşma edərkən rejissorlarımızın, montajçılarımızın, operatorlarımızın birgə əməyinin nəticəsində mən özüm də qarşı-qarşıya dayanmışdım və bir-birimizlə belə deyək mübahisə edirdik. Artıq sizi tək qarşınıza dayanmışam və belə bir xatırlatma etmək istəyirəm ki, bugünkü mövzumuz mən beləyəm adlanır və biz bugün insanların psixoloji tipinə görə seçilməsindən danışacağıq. Təbii ki, burada bizim yardımçımız psixoloq qonağımız olacaq. Elə isə onu çox gözlətmədən dəvət etmək istərdim. Buyurun Ayda xanım. Xoş gəlmisiniz, amma mən əyləşməyəcəm. Çünki sırada növbəti qonağımız var. Təbii ki, musiqisiz maq olmaz. Elə ona görə də dostumuz Turalı dəvət eləmək istəyirəm bura. Buyur, Tural. Xoş gəlmişsiniz hər biriniz stüdyamıza. Ayda xanım artıq neçəncə dəfəki magin qonağıdır və gənclərimiz sizi daha yaxından tanıyırlar. Elə isə icazə verərsiniz, mən Turalla söhbətimə başlayardım. Tural, mən sənə təqdim eləyəndə gənc dostumuz Tural dedim. İstərdin daha ətraflı tanıdardın bizə. Əvvəla salamlayıram, sizi salamlayıram, Ayda xanımı salamlayıram və təbii ki, televiziya qarşısında bizi izləyən tamaşaçılarımızı salamlayıram. Mən Tural Əzimov, müğənnim. Müğənni, qısaca olaraq belə təqdim edin. Sənə daha sonra söhbətimiz davam edəcək, amma birbaşa keçid almaq istəyərdim indi mövzumuza. Ayda xanım, biz bugün insan tiplərindən danışacaq, daha doğrusu psixoloji tərəfdən yanaşacaq və bu yaxınlarda araşdırma edərkən ekstravert, ambivalent və introvert kimi tiplərin olduğunu müəyyən etdim. Bax, bu haqda istəyərdik, başlayaq söhbətimiz. Təbii ki, psixologiyada müxtəlif şəxsiyyət tipləri var, amma ən məşhur olan Jungun şəxsiyyət tipidir ki, o ayırırdı insanları introvert və ekstravert olaraq. Yəni, introvert nə deməkdir? Adından da göründüyü kimi in, yəni daxilə, travert yəni yönəlik kimi tərcümə olunur. Yəni, bu insanlar daha çox daxilə yönəlik insanlardır. Yəni, buradan belə bir məna çıxır ki, onlar daha çox ünsiyyət qurmaqdan biraz çəkinirlər, biraz daha aktiv olmaqdan çəkinirlər, daha çox fonda qalmaq istəyirlər. Biraz az danışan olurlar çox zaman, heç zaman birinci mövzuya qoşulmurlar, daha çox gözləyirlər ki, kimsə onları dəvət eləsin. Yəni, sirrini paylaşan
olmurlar çox zaman. Gülüşdə də, yəni müəyyən emosiyaların göstərilməsində də özünə məxsus bunların xüsusiyyətləri olur ki, biraz yəni örtülü şəkildə. Aha, bunların hamısı biraz, bir yerdə olduqda bu ifadəni sayılır. Bəli, bunlar hamısı bir yerdə olduqda biz bu insanları introvert adlandıra bilirik. Aha. Yəni bir sözlə içə yönəlik insanlar. Özünə qapalı. Bəli, özünə qapanma yox deyə bilmərik. İçə yönəlik insanlar. Yəni bu insanlar siz ona yaxınlaşsanız bir saatdan sonra, bəlkə bir həftədən sonra, bəlkə bir gündən sonra bu insan sizinlə rahat ünsiyyət quracaq. Amma ilk vaxtlar çox çətinliklə ünsiyyət quracaq. İkinci tip ekstravertlər də onlar da mən deyərdim ki, çox şən olur, çox rahat olur. Çünki onlar yəni o sosial məsafələrdə çox daha rahat ünsiyyət qura bilirlər. Məsələn, çox tez ünsiyyətə girirlər, sirrini tez paylaşırlar, emosiyaları paylaşırlar. Gülməkdə, emosiyaları paylaşmaqda qətiyyən bunlar belə deyək, xüsusi bir şeylərdən istifadə eləmirlər. Paylaşmaq daha çox onların ən əsas xüsusiyyətlərindən biridir. Ən əsas xüsusiyyətləri bu ekstravertlər. İstənilən insanı danışdıra bilir, istənilən insana birinci tərəf kimi yaxınlaşa bilir və biz bunları xarici yönəlik, ekstra yəni xarici yönəlik insanlar adlandırırıq. Adından da göründüyü kimi, mən deyim ki, bu tip daha çoxdur. Çünki çox zaman cəmiyyətdə biz daha danışqan, daha emosiyalı, daha çox paylaşan insanlara rast gəlirik və onlar introvertlərin cəmiyyətə qoşulmağında çox böyük rol oynayırlar. Yəni onları daha da aktivləşdirirlər. Sonuncu tip mən deməzdim, sadəcə olaraq biz onları ambivalent tiplər də adlandırırıq çox zaman, qarışıq tiplər. Yəni baxırsan ki, bu insan müəyyən yerlər var ki, çox açıqdır, müəyyən yerlər var ki, çox qapalıdır. Yəni konkret olaraq heç bir tipə aid eləmək olmur. O zaman biz bunları ambivalent adlandırırıq, yəni ki, dəyişkən adlandırırıq. Eyni şeylə emosiyalarda da biz rast gələ bilirik. Tural, bax, Aydıq Hamsa dalıldı da bu tipləri. Sən özü hansı tipi aid edirsən? Valla, əslində çox gözəl bir izahat verdi Aydıq hanım. Adları demək mənim üçün bir də çətin olacaq. Amma belə deyərdim ki, mən ikinci variant ki var idi, ekstra. Ekstravert. Daha çox çölə yönəlik. Mən hiss edirəm ki, bu mənə yaxın olan bir hissədir. Mən ümumiyyətlə çox sevirəm, çox xoş duyuram ki, məsələn, insanlarla ünsiyyətdə olmağı və orada bir kəlmə də daha çox mənim fikrimi cəlb elədi. Tez bir zamanda sevərəm ki, insanlarla ünsiyyətə girim. Bu tipləri seçmək mümkündür. Sizlə qadraxısını söhbət edəcəksiniz. Dediniz ki, insanın simasından səhv eləməmsə bunu seçmək olar. Bəli. Simadan da və ilk davranışlardan biz insan haqqında rəy verə bilərik ki, introvertdir yoxsa ekstravertdir. Məsələn, bildiyiniz kimi bir tədbirə gedəcəksiniz və yaxud da bir məkanda olacaqsınız. Orada olan üç insandan hansının ekstravert olduğunu təyin eləmək çox asandır. Bunu psixolog təyin eləməyə bilər, yoxsa biz adi insanlar da təyin eləyə bilər. Məsələn, siz bir tədbirə getdiniz, kimsə yaxınlaşdı, sizlə salamlaşdı, sizi dəvət elədi, əyləşdirdi. Yəni, çox aktivdir, keyfinizi soruşur, əhvalınızı soruşur, özü haqqında da çəkinmədən danışır, ekstravertdir. Amma bəzi insanlar var ki, hətta öz evinə belə sizi dəvət eləyib. Amma çox çəkinə-çəkinə buyurun. Yer göstərmək belə çox vaxt yadından çıxır, əyləşdirmək belə yadından çıxa bilər. Çox sıxıntı kompleksləri. Bəli, o sıxıntılar da orada rol oynayır, amma bu insan bu tipdədir. Yəni, utandığı üçün bunu eləmir, tipi budur. Yəni, inanın ki, çox vaxt heç onun yadına düşmür ki, o qonağına özü haqqında da bəlkə danışmalıydı, onun əhvalını da soruşmalıydı. Çünki o insanlar maksimum az sözdən istifadə edirlər. Çox az suallar verirlər. Yəni, daha çox özləri ilə danışmağa, daxili nitqdə olmağa çox xoşlayırlar. Onların həqiqətən də o daxili mühakimələri çox güclüdür. Aha, əlavən varsa buyurun. Ekstravert qrupuna daxil olan insanlar, yəni dediyimiz kimi tez bir zamanda insanlarla ünsiyyətə girməyə bacaran insanlar. Amma yəni mən bunu təbii ki, siz danışdıqca mən özümdə mülahizə eləməyə başladım ki, görün bu hisslər məndə varmı, yoxdur mu? Amma bir qəribəsi o oldu ki, birinci tipə aid olanlar ki, siz dediniz, orada bəzən insanlar gözləmək planını daha çox üstün tuturlar. Məndə bəzən, bax, bu xüsusiyyətlər də olur. Bunların ikisi birlikdə nəsə bir ad vermək olurmu bunların ikisinə? Qarışıq tip adı verə bilərik, amma mən sizə deyim ki, gözləmə zalında, məsələn, gözləyərkən siz ilk yaxınlaşdınız, ilk salam verdiniz. Və buradan belə bir nəticə çıxartma olur ki, hal-hazırda da verilişdəsiniz və çox sərbəstsiz. Sualınızı da verə bilirsiniz, cavabınızı da ala bilirsiniz. Yəni, sizin haqqında belə bir rəy çıxartma olar ki, yəni ekstravert tiplisiz. Düzdür, kəskin bir rəy söyləmək mümkün deyil, onun üçün xüsusi izləmələr lazımdır, xüsusi müşahidələr lazımdır. Amma yəni ekstravert tipi daha yaxınsız. Yəni bu sizə daha yaxındır mən elə gəl. Amma introvert insan əgər gələcəkdirsə o gözləyəcəkdi ki, mən ona salam verib, və yaxud da Əli bəy ona salam versin, ondan nəsə soruşaq, onu dəvət edək. Burada da gəlib oturanda çox çətinliklə danışacaqdı, arada bir hıqqana-hıqqana, çəkinə-çəkinə. Məsələn, bir sual verəcəkdiniz, iki cümlə, iki cümlədən sonra dayanacaqdı, ikinci sualı verəcəkdiniz, yenə iki cümlə. Yəni, bu şəkildə biraz ünsiyyət qururlar. Yenə də deyirəm, bu sırf introvertlik, ünsiyyət çətinliyi, bir də utancaqlıq demə
demək deyil. Bu insanların tipi budur. Bəşim, onlar, çox zaman biz qara qabaq deyirik, el dilində deyirik qara qabaq insandır. Bax, həmin bu introvertdir bu. Bəşim, introvert insanlar daha ehtiyatlı davranırlar. Yəni, qarşındakı tanımadan onunla ünsiyyət qurmağa üstünlük vermirlər. Məsələn, bir şey deyim ki, introvert insanlar biraz daha inamsızdırlar həm də. İnamsızdır. Onlar çox gec inanırlar bir insana, çox araşdırırlar, çox müşahidəçidirlər, olduqca gec qərar verirlər, çox götür-qoy eləyən insanlardırlar. Təbii ki, mən düşünürəm ki, onlar hər zaman ekstravertdən daha ağıllı rəy çıxardırlar. Amma unutmayın ki, ekstravertlər daha şanslıdırlar. Daha niyə? Çünki introvert düşünüb qutarana qədər ekstravert artıq həyata keçirdi. Aydındır. Verişimizin əvvəlində Ayda xanım, Pərvinin evdarlıq süjetinə baxdıq və süjetə rəy bildirmədim və sizinlə bölüşmək istədim bu fikirləri. Hı. Evdar xanımlar, daha çox bütün günü ev işlərinə məşğul olan xanımların işgüzar xanımlardan psixoloji cəhətdən fərqləri nədədir? Bax, bu, onları hansı tiplərə aid eləmək olar, görürsək? Fərqləri çoxdur. Əsas problemlərin haqqında mən sizə demək istəyərdim ki, bu insanlarda bol-bol emosional ünsiyyət problemi olur. Yəni, havada çox az olduqları üçün sinir sistemi gərginləşir, bəzən nevrozlar meydana çıxır. Yəni, özləri özlərinlə çox danışırlar. Baxmayaraq ki, onlar ev işi görürlər. Beyin sadəcə olur, özləri özlərinə, bəli, daxili nitqdən çox istifadə edirlər. Enerjiləri az boşalır, çünki daim dominant enerji içərisində olurlar. Və mən çox vaxt müşahidə edirəm ki, evdar xanımlar əslində ailədə daha çox konfliktə meyillidirlər, nəinki işgüzar xanım. Çünki işgüzar xanım bilir ki, onun işləri çoxdur, o konflikti tez həll eləməlidir, bəli, işinin dalınca getməlidir. Amma işgüzar olmayan xanım, evdar xanım bilir ki, onun vaxtı çoxdur, hələ bu konfliktdən inciyə də bilər, küsə də bilər. Küsəyənlik çox olur, incimək çox olur, həyat yoldaşından olunan tələblər də çox olur. Bu da təbiidir, çünki xanımın tələbatları ödənilmir. Bu da çox, belə deyək, qeyri-adekvat bir şeydir. Ona görə ki, onların psixologiyasının, eyni zamanda ailə daxili problemlərin başlanğıcı da çox vaxt buradan irəli gəlir. Bəs belə deyək, evdar xanımlara nə məsləhət görərdiniz, bax, bu durumları yaşamamız? Nə məsləhət görərdim? Birinci, evdən çıxsınlar, bu birinci şərt. Ev işlərini plana qoysunlar. Duraram, eləyərəm, yox. Yatım, durum, eləyərəm, yox. Eləsində. Məsələn, yiyim və yaxud da ki, falan şey eləyim, sonra eləyərəm, yox. Plan quracam, bunu eləyəcəm, bunu eləyəcəm və sonra gəzintiyə çıxacaq. Yəni, plan qursunlar, havada çox olsunlar, həyat yoldaşlarına gələrkən o mənfi emosiyalarından yükləməsinlər, o emosiyaları biraz özlərinə saxlasınlar, yəni həyat yoldaşına paylaşmağı bacarsınlar, maksimum ona yardım eləməyə başlar, bir də özlərini inkişaf elətdirsinlər. Necə? İnternet var, orada həm dil öyrənmək mümkündür, həm tikiş öyrənmək mümkündür, həm rəsim öyrənmək mümkündür və hər gün ora baxaraq övladına da bir şeylər öyrətsə çox yaxşı olar. Yəni ki, bu məsələlərdən evdar xanımlar özlərinə artıq bir nəticə çıxardacaqlar. Qayıdaq bugünkü mövzumuza, mən beləyəm. Tural, heç olub ki, bax, gəncsən bu yaşda mən beləyəm deyib mənəmlik kimi xüsusiyyətləri vuruza vermisən? Belə bir gözəl söz var. Deyir, insanı həyatda iki şey sındıra bilər. Birinci növbədə kimlərəsə güvənməyi, ikinci növbədə özünə güvənməyi. Mən elə gəlir ki, insan ilk növbədə elə onu yaradanına güvənsə, mütləq ki, həyatda hər bir şeyə nail ola bilər. Ayda xanım, Turan dedi ki, özünə güvənmək insanı sındıra bilər. Bu düz fikirdir, yoxsa yox? Yox, bu fikirlə biraz razı olmayacağım. Niyə görə? Biz heç birimiz burada özümüzə inanmasaq, biz burada otura bilmərik, nə burada ünsiyyət qura bilmərik. Yəni, bizdə bütün o qarşımızda olan qapıları biz bağlaya bilərik. Və ona görə də insan heç bir şeyə nail ola bilməz. Nə şəxsi həyatda, nə ailə həyatında, nə işgüzar həyatda. Və nəticədə insan, yəni, dərin bir depressiyaya belə düşə bilər. Çox zaman depressiyalarda sizin səbəb nədir? İnsan özünə güvənmir. Elə bilir ki, onda bir proseslər gedir, onda hər şey normal deyil, o bacara bilməz. Yox, bunu eləməyim, yox, onu eləməyim, yox, havaya çıxmayım. Və nəticədə çox zaman, bax, indi evdar xanımlar, xüsusən də evdə oturan insanlar bizi dinləyir. Məsələn, hal-hazırda elə insanlar var ki, onlar depressiyadadırlar özlərinə güvənmədikləri üçün. Gərginlikdədirlər, amma o fərqində deyirlər. Onlar elə bilirlər ki, hər şey normaldır. Məsələn, evdən çıxmaq istəmirlər, çünki fikirləri şey yox. Mən çıxsam, insanlar mənə necə baxacaq, yəqin ki, mən normal qaydada deyiləm, özümdə fikrimi cəmləşdirə bilmirəm. Yəni, bu özünə güvənməyən insan heç müəyyən nəqliyyat vasitəsindən də istifadə edə bilməz, çəkinəcək ki, yox, birdən mən ora minərəm, bir şey baş verər, bir hadisə olar. Özünə güvənsizlik qədər insanı zəifliyə düşər edən, inanın ki, ikinci bir şey mən psixologiyada xatırlaya bilmirəm. Mən üzr istəyirəm, ona bir əlavə edeyim, üzr istəyirəm. Yəni, Ayda xanım, təbii ki, bunu biləsiniz, sözünüzə əks olan bir fikir deyil. Sual səhv anlaşıldı. Yalnız və yalnız o mənəm, mənəmlik ki, var, biraz özünü qürür. Mən də daha çox hiss elədim ki, siz o məqama toxunmaq istəyirsiniz. Yəni, təbii ki, mənəm, mənəmlik duyğusu insanı çox çöktürə bilər olduqca. Niyə görə? Çünki çox zaman biz insanlar içərisində oluruq. Mən həmişə kənardan müşahidə edirəm ki, yəni bir şəxsiyyət tipləri olaraq, bunları ayıra bilək, bir psixoloji xüsusiyyət olaraq və müşahidə edirəm ki, insanlarda həqiqətən də mənəmlik duyğusu o insanlarda olur ki, daxili zənginlik yoxdur. Yəni, o insanın ya təhsil baxımından problemi var,
ya şəxsiyyət baxımından problemi var, ya da müəyyən sağlamlıq problemləri var və yaxud da ki, çox travmatik bir ailəsi var və bu insanda o mənəmlənəmlik duyğusu daha güclüdür, daha çox özünü sübut eləməyə çalışır, daha çox insanları fonda qoymağa çalışır. Siz ruhusuz bu ailədən də asılıdır. Təbii ki, özünə güvən olmalıdır, amma mənəmlənəmlik duyğusunda digər insanları bastırmaq özünü önə çıxartmaqdır və buna görə də insanlar bunu sevmir, insanlar o insanları qəbul eləmir və hətta o insanları fona qoyurlar. Söhbətimiz çox maraqlı davam edir, amma Tural, sənlə davam etmək istəyərdim. Keçidə laq bir balaca sənin yaradıcılığına, musiqi, çift fəaliyyət və nə vaxtdan başlamışsan, neçə yaşından? Əslində, mən deyərdim ki, uşaq yaşlarından da, belə deyək ki, iki təhsilimi Bülbül adına orta ixtisas musiqi məktəbində aldım. Daha sonra Bülbül adına orta ixtisas musiqi məktəbini bitirdikdən sonra Mədəniyyət və İncəsənət Universitetinin Muğam fakültəsinə daxil oldum. Təbii ki, burada da gözəl sənətkarlarımızdan mən bunu həmişə qeyd edirəm. Çünki özümə borc bilirəm, üstadına gərək insan kəm baxmasın. Qəzənfər Abbasovdan, Axan müəllimdən, bu gözəl sənətkarlardan dəhs aldım. Amma müəyyən o... Tək Muğam üstündə yoxsa xalq mahnalarınızı? Xeyr, orada İncəsənət Universitetində təhsil alan tələbələr məni daha çox anlayacaq nə demək istədiyimi. Orada müəyyən müxtəlif janrlar var. Yəni, estrada da var, vokal da var, muğam da var və təbii ki, bunların hamısı ilə birlikdə həmin məkanda bəhrələnmək olur. Yalnız və yalnız təbii ki, ixtisasım, sənətim mən məşğul oldum və bu son bir ayda artıq ki, o hazırladığım məhsul ki var, necə deyərlər, onu artıq xalqın öftəsinə bıraxdım. Yar-yardan ayrı, belə bir isimli mahnıdır. İfanı sən sonda alacaq. İnşallah. İndi söhbətimizə qayıdaq. Aydıxam, elə insanlar var ki, planlı şəkildə bir gün əvvəl öz rejimini qurur və sabah bu işi eləyəcəm. Amma səhər durur və bilmirəm, təmbəllikdən olur, nədən olur, bu işlər ərtələnir. Get-gedə ərtələnir və bunun, bu insanlar, yəni bu daimi olur da, bir dəfə olmasın, daimi olur, bunu hansı tip insanlara ərtələnir? Bunlar mən deyərdim ki, biraz məsuliyyət baxımından problem olan insanlardırlar və iradi keyfiyyətləri zəif olan insanlardırlar. Yəni, onlar adətən kimlərəsə baxıb plan qurmaq və planı həyata keçirtmək və həyətən artıq çox hərəkətli insanlar, enerjili insanlar əslində normal olaraq qrafika heç bir zaman uya bilmirlər. Yəni, onlar qrafika belə deyə stativ qururlar və qrafika yolunu hərəkət edirlər. Məsələn, burasında deyək, iradi keyfiyyətlər də zəif olduqları üçün bu insanlar qrafika fokus verə bilmirlər, yəni onun diqqətini cəmləyə bilmirlər. Təmbəlliklə bağlamaq olar da bunu? Təmbəlliklə də bağlaya bilərik çox zaman, amma təmbəllər ümumiyyətlə qrafik qurmurlar. Çünki təmbəllər üçün qrafik çox ehtiyac da yoxdur. Bəzən valideynlər onlar üçün qrafik qurur və yaxud da biz onlar üçün qrafik qurur. İnanın ki, evə çatmamış, bəlkə də onları yırtıb atırlar. Çünki o qədər ehtiyac yoxdur və mən bir şey deyim ki, belə insanlar həyatda ən çox əziyyət çəkən insanlardırlar. Çünki nə qədər qrafik olmayacaqdılarsa, bir o qədər o beynə psixoloji yüklənmə çox olur. Çünki insan bir hərəkət eləyərkən, bir proses eləyərkən fikri daim digər prosesdə qalır ki, onu da çatdırım, onu da eləyim. Və nəticədə bu prosesdə və ikinci prosesdə yararsız bir şəkildə oluna bilər ki, bu da bizim işimizə bir o qədər ziyan törədir. Aydın xanım, biz vurguladıq ki, bütün bu rejim məsələsi, tənbəli məsələsi hər birinə toxunduq. Burada xüsusilə iradə, insan iradəsi də əsas rol oynayır. Yəni, bəs bu iradə anlayışı özü gücdən düşdükdə, yəni insanın özünə inamı itdikdə burada qarşısını almaq üçün nələr edilir? Nələr edilir? Ümumiyyətlə, mən sizə deyim ki, psixoloji stresi çox olan, gərginliyə düşən, xüsusən də depresiv insanlar adətən nə qrafik qura bilirlər, nə vaxta uya bilirlər, nə bir şey planlaşdıra bilirlər və konkret olaraq o insan nə elədiyini də bilə bilmir. Və çox zaman al-azda indi bizi müşahidə edən insanlar, məsələn, bunu özlərində müşahidə edə bilərlər ki, məsələn, mən bunu yaşamışam. Məsələn, səhər durdum, boşluğa baxıram və nə eləyəcəyimi bilmirəm, hara gedəcəyimi bilmirəm. Bu, ilk depresiv amillərdən bir işartı verir bizə ki, yəni biz burada depresiyan olduğundan şübhələnə bilərik. Bu insan konkret olaraq heç nə istəmir. Və bu halda nə eləmək lazımdır? Təbii ki, ətrafdakı insanlar ona yardım eləməlidir. Onunla psixoloji söhbətlər aparılmalıdır. Onu çölə çıxartmaq lazımdır, insanlar içərisində çıxartmaq lazımdır. Və onu depresiyaya salan, onu gərginliyə salan amili üzə çıxartmaq lazımdır. İnsan iradəsi qırıla bilər nə baxsın? Hər bir insanın zəif nöqtəsi var. Sadəcə o zəif nöqtəni nə yazıqlar olsun ki, bəzi onu sevməyən insanlar tapıb, o nöqtəyə təsir edib, o insanı sındıra bilər. Düzdür, o insan təkrar qalxa bilər.
Çünki iradəsini toplayan insan sanki o tramplin kimi bütün o gücünü toplayıb bir daha ayağa qalxa bilir. Amma dəstək lazımdır. O insan zəif iradə nöqtəsini də tapmaq, hər insan nəsib olur yoxsa yox, bunun üçün nəsib? Yox, hər insana nəsib olmur. İnanın ki, ümumiyyətlə, insanı neçə vaxt araşdırdıqdan sonra hətta biz özümüz belə insanın zəif nöqtəsini çox çətin tapırıq. Ona görə ki, hər insan özünə zəif nöqtələr haqqında danışmağı xoşlamır. Niyə görür? Çünki bəzən deyirlər ki, insanın zəif nöqtəsi onun açarıdır. Amma istəyir də bir də görür ki, istər-istəməz danışığından da özü bilmədən onun artıq zəif nöqtəsini... Özü bilmədən atan insanlar əsasən psixoloji baxımdan zəif insanlar olur. Onlar artıq özlərini ələ verirlər və nəticədə digər insanlardan bundan istifadə edir və ona təsir edirlər. Tural, nə vaxtsa olub, özün bilmədən qarşımdakına öz zəif nöqtəni belə bildirmişsən? Əslində, mən düşünürəm ki, insan ilk növbədə özü, öz iç aləmindəki zəif nöqtələri özü tapmağa bacarmalıdır. Çünki insan içindəki zəif nöqtəni tapmadan kiməsə zəif nöqtəsini bir uza verməsi mənə elə gəlir ki, elə Aidə xanımın dediyi kimi də psixoloji cəhətdən hansısa bir problemləri ola bilən bir insan ola bilər. Amma zəif nöqtəsini bilən insan birinci növbədə özü çalışmalıdır ki, elə o zəif nöqtəsini düzəlsin. Çünki əgər belə bir şey olmarsa, mənə elə gəlir ki, bu mənzili bəlli olmayan ünvana gedən bir maşına bənziyər. Ona görə insan birinci öz zəif nöqtəsini özü araşdırmalıdır, tapmalıdır. Daha sonra onun üzərində özü, belə deyək də, o məsələləri mübarizə aparmalıdır, o məsələləri həll eləməlidir ki, təbii ki, içində olan zəif nöqtəsini aradan göstərir. Çox yaxşı, sən də öz fikirləri aidin ifadə edə bilirsən. Ümumiyyətlə, bugün söhbətimiz maraqlı davam edir və mövzumuzun adına uyğun olaraq demək istəyərdim ki, niyə görə gənc yaşlarında, əsasən o mənəmənəlilik niyə görə müəyyən yaş dövründə baş verir yaşlarında? Təbii ki, hər bir gəncdə də ola bilər. Yəni, istər yaxşı, istər pis tərəfdə. Məlumat üçün deyim ki, xüsusən valideynlərə özümü tutub demək istəyirəm. Artıq sizin övladınız deyirsə ki, bu mənim işimdir, özüm bilərəm, sən niyə mənə işlərimə qarışırsan, niyə görə sən mənə bunu əmr edirsən, mən özüm getmək istəyirəm, özüm eləmək istəyirəm. Bu, ondan xəbər verir ki, artıq sizin övladınız erkən yeniyetməliyə qədəm qoyub. Çox zaman valideynlər deyir ki, axı bu proses mənim övladımda 10 yaşında baş verib. Necə ola bilər ki, o yeniyetmə olsun? Erkən yeniyetməli faktoru müasir dövrümüzün əsas problemlərindən biridir. Çünki çox erkən başlayır. Və ona görə də... Onun mənfi tərəfləri yəni çoxdur. Mənfi tərəf, erkən yeniyetməli təbii ki, fəsadları da çoxdur əslində, fiziyoloji baxımdan. Yəni, hər dövr öz yaşında yaşamaq yaxşıdır. Təbii ki, hər dövr öz yaşında gəlsə, daha yaxşı olar. Erkən yeniyetməli haqqında onu deyim ki, çox zaman bax, valideynlər onları qəbul eləmədikləri üçün, onlar konflikti yaşayırlar. Amma valideyn bəlkə də onu qəbul eləyər bu problemini. Amma o hələ bilmir ki, o erkən yeniyetməliyə girib. Və əslində, tədqiqatlar sübut edir ki, yeniyetmələrlə valideynlər arasında ən çətin problem ilk mərhələdə olur, erkən yeniyetməlikdə. Orta və son yeniyetməliyə bunlar daxil deyil. Niyə görə? Çünki sonradan valideynə kimsə təsir eləyir, ətrafdakılar başa salır, onu istiqamət verirlər ki, artıq o böyüyüb, onunla o şəkildə danışmaq düzgün deyil. Və ən çox deyim ki, yeniyetməliyin ilk dövrlərində çox aktivləşir bu hiss olarda. Mənəm, mən özüm eləyəcəm, mən bilərəm və mənəm, mənəmi daha çox aktivləşir. Amma sizə deyim ki, bu müvəqqəti mənəm, mənəmliyi olur. Niyə görə? Çünki əslində bu hər kəsə xasdır. Amma valideynlər üstünə çox getdikdə, onu çox qıcıqlandırdıqda bu qalıcı xarakter daşıyacaq. Amma bir qədər ona güzəşdə getdikdə, bir qədər ona söhbət elədikdə, qarşılıqlı anlaşma tapdıqda, inanın ki, bu sonrakı mərhələdə itən bir prosesdir. İndi mənim də valideynlərim buradan izləyəcək yəqin ki, bu verişimizi və onlar da daha sonra bu iradlarını mənə bildirəcəklər. Çünki məndə də bu mənəmənəlilik bir qeyd edəyiniz bir şəkildə yox, müəyyən yaş dövrünə uyğun olaraq olub. Amma təşəkkür edirəm ki, valideynlərimə mənim üstümə düşməyiblər, yəni üstümdən keçiblər. Amma əlbəttə bir şey deyilmi? Məsələn, necə 3 yaşında bu nədir, o nədir suallar mərhələsi deyilə deyilmi? Eynən də yeniyetməlik mənəm-mənəmlik dövrüdür. Və buna görə də valideynlər qıcıqlanmamalıdır. Və sadəcə olar baxıb, bir qədər güzəşdə gedib və haradasa sevinməlidirlər ki, mənim övladım bu mərhələyə girdi artıq. Bu, özü də inkişafın göstəricisidir. Yəni, əslində, sizin övladınızda bu mərhələnin olmamağı, onda ya bir nevroloji problemin olduğunu və yaxud da ki, çox ciddi bir problemin olduğundan xəbər verər. Yəni, olmamağı da çox mənfi bir şeydir. Aha, yəqin ki, valideynlər də buradan Aidə xan məsləhətlərinə qulaq asırlar. Aidə xan, son olaraq fikirlərimizi almaq istəyərdik bugünkü mövzumuzla tanımağı bacarmalıdır. Mən introvertəm mi, ekstravertəm mi, yoxsa qarışıq tipəm mi? Və ətrafdakılar da əslində onu təqribən tanımalıdırlar. Çox zaman ailə daxili münasibətlər olsun, valideyn övlad münasibətində. Konfliktlər niyə görə baş verir? Çünki bu insan introvertdir. Ailə onu ekstravertə çevirmək istəyir. Amma ailə bir şey unudur ki, bu şəxsiyyət tiplərini dəyişmək çox çətindir. Və ona görə də onları olduqları kimi qəbul eləsinlər, o cür onları sevsinlər və o cür onlara yanaşsınlar. Mənə elə gəlir ki, bax, bu qaydalara tabi olsalar,
həm ailədaxili konfliktlər, həm o valideyn-övlad münasibətləri, həm o müəyyən çətinliklər aradan qalxa bilər və daha çox uğur qazana bilərlər. Aha, təşəkkürlər bu fikirlərinizə görə. Son olaraq, Tural, hansı ifanı yardan ayrı səhv edən? Yardan ayrı adlanır, yenə də dediyim kimi mahnının ismi. Düşünürəm ki, hər kəsin könlüncə olar. Aha. Artıq televiziya qarşısında izləniləcək. Artıq dinləyəndən sonra buna qərar verəcək tamaşaçılarımız. Turalın ifasından sonra isə bugünlük efir vaxtımız sona çatacaq. Ümid varam ki, bu mövzu sizin də istəyinizcə oldu, ürəyinizcə oldu. Çünki ən azından hansı tipa aid olduğunuzu qismən də olsa müəyyən etmiş oldunuz. Bugünlük isə bu qədər. Hələlik. Akşamı yanır evimde kemşamı, ellerim elinden uzak, ellerim elinden uzak. Belki gel bir anlık susam, sözlerim yetmez sevgime, sensizlik gereğine yara kurma can evime. Yar yar tanlayın, can candan ayır, gül gülden ayır, ben senden ayrılır. Yar yar tanlayın, can candan ayır, gül gülden ayır, ben senden ayrılır. Sen